Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Təcil yanında satışa çıxmış yeni 2 otaqlı bir mənzil çəkib sizə təqdim edirəm. Mənzilimiz Köhnə Bazarın qarşısı, Kristal Abşeron 1-də yerləşir. Ümumi sahəsi 64 kvadratda, 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir, 10-cu mərtəbəsi. Çıxarış əldəli kupçalı bir mənzildir. Xahiş edirəm videoları sona qədər izləyin. Videonun daxilində ev haqqında bütün məlumat qeyd olunacaq. Mənzilin qonaq otağıdır. Ümumi sahəsi 64 kvadratdır. Orijinal 2 otaqlı, əla təmirli bir mənzildir. Qiymət videonun sonunda qeyd olunacaq. Deməli, qonaq otağı çəkib sizə təqdim elədik. Burada bizim yataq otağımız. Və qeyd edim ki, günü-gündən qiymətlər qalxır, ev almağa tələsik, yəni bu kompleksdə, bu qiymətdə evlər çox nadir satışa çıxır. Mətbəx hissəsi, mətbəx mebeli var, stol var və buradan eyvana çıxış var. Eyvanımız plastik pəncərə ilə bağlanılıb, pəncərələrimiz də çiçək kimidir, bal kimidir. Deməli, giriş hissəsidir, burada bizim foyemiz yerləşir. Sən gəl keç belə. Burada foyesi yerləşir. Bu mənzilin satış qiyməti 115 min manatdır. 64 kvadratdır, qanuni 2 otaqlı bir mənzildir. Qiymət 115 min manatdır. Real alıcıya evə baxandan sonra qiymətdə endirim olacaq. Əlavə sual olursa aşağıda sağ tərəfdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.